adım Rüstəmdir. Mənim 9 yaşım var. Əvvəllər atamla müxtəlif oyunlar oynayardıq. Yaxşı vaxt keçirdərdik. Xatırlayıram ki, atam həmişə mənə yol hərəkət qaydalarını öyrədərdi. Yolu hardan və necə keçmək lazım olduğunu öyrədərdi. Özü də həmişə sükan arxasında oturarkən kəmərdən istifadə edərdi. Amma bəzi qayda pozan sürücülər də var. Onlardan biri çox tələsirdi. O çox sürətlə piyada zolağından istifadə edən atamı görməyib onu vurdu. Artıq atam olmayacaq. Mən onunla oynaya bilməyəcəm. O mənimlə vaxt keçirdə bilməyəcək. O mənim əsgər kimi görməyəcək və toyumda olmayacaq. Yol hərəkəti qaydalarına riayət edin. Səbr və intizam təhlükəsizliyin qarantıdır. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi.